Azərbaycanın səfalı cüşəsi Astarada yerləşən AFPAK inkişaf etməkdə davam edir. Bir tərəfi dağ, bir tərəfi dəniz dəhat olunmuş AFPAK Astara yay aylarında şəhərin sakin və qonaqlarının ən çox tərcih etdiyi məkandır. Burada balacaların əyləncəsi üçün açıq havada məkanlar fəaliyyət göstərir. AFPAK Astara layihəsi çərçivəsində ikincisi yekunlaşan Limuland əyləncə mərkəzinin qapalı məkanı isə yaxın vaxtlarda istifadəyə veriləcək. Bundan əlavə, yenicə istifadəyə verilən dənizkənarı ərazidə salınan çimənlik də Astara sakinləri və qonaqlar üçün yayı unudulmaz edir. Dənizkənarı park kompleksində yüksək səviyyəli xidməti ilə seçilən kafelər ailəvi istirahat üçün unikal məkanlardır. Kompleksdə istifadəyə verilən 2 mərtəbəli villalarda hər kəsin rahat istirahatı üçün tam şərait yaradılıb. Möhtəşəmliyi ilə seçilən layihədə Astara Towers'in tikintisi də nəzərdə tutulub. Təmiz dəniz havası, yaşıllıq və təbiətlə harmoniyanın birləşdiyi AFPAK Astara ailənizlə xoş vaxt keçirmək üçün ideal yerdir.